burayı gören boy rayon Tapqara qoyunlu kəndidir. Burada yaşayan sakinlər bildirirlər ki, onlar əkin sahələrini, ağaclarını suvara bilmədikləri üçün ölkə başçısına müraciətlər ünvanlayıb, müraciətlərə cavab olaraq da kənddə artezan quyusu qazılıb. Deyirlər ki, quyu ya doğru yerdə qazılmayıb, ya da doğru dərinlikdə qazılmayıb. Nəticə itibarilə vətəndaşların su problemi hələ də öz həllini tapmayıb. Təfərrüatlar video reportajda. Biz xahiş etdik, ərizə yazdıq və cənab prezidentin sərəncamı ilə bura su quyusu verdilər, saldılar. Bu işçilər gələn zaman biz onlara sual etdik ki, bəs burada su varmı? Siz heç olmasa su olan yerdən qazın, bura xərç dökülür. Həm də bizim ümid yerimizdir, biz bilək ki suyumuz olacaq. Dedilər, Sputnik buranı göstərib, qazdılar. Az bir dərəcədə su çıxdı. İndi bilmirəm, dərinliyini az elədilər, yoxsa yaxşı vurmadılar. Onu bilmirəm. O bir müddətdən sonra o az suda yox oldu. Yəni bizə qalan görüntü budur. Təsərrüfatlarımızı, torpaqlarımız var, amma heç bir əkin üçün işinlə məşğul ola bilmirik. Ağaclarımız var, heç olmasa kölgələnmək, meyvəsini yemək qismət olarsa biz onu istəyirdik. O da belə görürəm ki, heç o da olmayacaq. Yəni, çox xahiş edirik sizdən. Bizim bu şikayətimizə, xahişimizə baxıb, işimizi həll edəsiniz. Bunu şəkil çəkdirməyə yığılmışıq, bunun böyrünə. Qartdı mı dək buna? Nə dək? Quru qulağa nə dək? Belə şey olar mı? Ay, Gülnaz, ünvanını da dək. Mən İsmailova Gülnaz Abdulla qızı Tapqara qoyunlu kəndində yaşayıram. Gəranboy rayonunun Tapqara qoyunlu kəndində. Bizə gəldilər, artizan vurdudular. Prezidentimiz sağ olsun, bizə artizan dedi gedin vurun. Prezident deməklə hətta artizanımız belə qurudur, quru. Susuz bulaqdır. Bax, belə nə eləyək? Bir dəstə göy kətdə yaşayan gedib dükandan alar mı? Və yazıq millət. Böyük təsərrüfat yerlərimiz var, torpaqlarımız var, amma heç bir şey əkə bilmirik. Ağaclarımız yanır, ümidimiz bu artizan idi. Ağız elə quruyan ağacları da çək, bax bu qonşunun ağacları. Çox xahiş edirik. Sədəqədə müraciət edirik. Müraciət edirik. Müraciətimizə baxan yoxdur. Köhnə turbaları gətdi, doldudu buraya. Buradan da artizan çıxmır. Yalandan dedi, göydən bu tər çəkir. Hanı çəkdir? Buradan dedi, çıxacaq su. Bax, nə qayraq biz? Nə eləyək? Dərdimizi kimə dəyək? Ay, belə bizi eşirək. Çox xahiş edirik. Bizim sözümüzü, bax, bu cəmatın. Bu haqlı sözünü nəzərə alın, çatdırın da müəyyən yerlərə. Biz ona görə yığışmışıq ki, buraya. Bu artizan quyusunu, sağ olsun, cənab prezidentimizin fərmanı ilə gəldilər, vurdurlar, adiyyatı qurumlar. Ancaq biz buradan su üzünə həsrət qaldıq, su görmədik. Sizdən çox artıq tərəfədə xahiş edirik ki, bizim bu haqlı tələbimizi yerinə yetirsinlər. Çünki bu əhali, bu cəmat, Tapqara qoyunlu kəndində çox əziyyət çəkib. Gəldilər, vurdular. Prezidentimiz falan qədər pul ayırdı. Ancaq su çıxmadı. Bu nəyə görə vurdu? Bunun nə işə bədiyib? Tam ya məlumdur ki, 92 ildən bu kənd nələr çəkib. Uşaqdan böyüyə hamımız veteranıq. Güllə başımıza yağır. Su üzünə və ki həsrət. Bir dəstə göl üçün biz maqazinə getməliyik. Çox sağ olsun prezidentimiz. Bizim ərzəmizə baxıb, xahiş edirik aidiyyatı qurumdan. Başda cənab prezidentimiz olmaqla. Bizim bu şikayətimizə, bu ehtiyacı olan silah ehtiyacımız çoxdur bizim. Bizim bu şikayətimizə mi deyək, xahişimizə mi deyək, məhəl qoysunlar, bizi suyla təmin eləsin. Bu kənd, böyük kənd olduğundan bizim çay suyumuz bizi ödəmir. Biz də xahişimizlə gəldilər, burada artizan vurdular. Bizə dedilər, Sputnik buranı göstərib, su var. Amma biz bu qaz həll olandan sonra buradan su çıxmadı. Bilmədi, su mu yox idi, yoxsa düzgün mü eləmədilər, dərin mi qazmadılar, çox xahiş edirik. Bizim bağlarımız var, ağaçlarımız var, amma heç bir təsərrüfatımız yoxdur. Su üzündən biz heç bir şey əkə bilmirik. Xahiş edirik, bizim su problemimizi həll edəsiniz. Şikayətimizə baxasınız. Çox əziyyət çəkirik. Bunu çox yerlərə demişik. Çox yerlərə demişik, əhəmiyyət vermirlər. Xahiş edirəm bizim şikayətimizə. Qabaqdan yağ gəlir. Xahiş edirəm bizim ağaçlarımız quruyur. Təsərrüfat əkə bilmirik. Əziyyət çəkirik. Bir il iki aydır. Çox çətindir.
Şimdi tutup buraya.